elə Allahdır ki, ondan başqa heç bir tanrı yoxdur. Gizlini də, aşkarı da biləndir. O mərhəmətlidir, rəhimlidir. O elə Allahdır ki, ondan başqa heç bir tanrı yoxdur. Mülkün sahibidir, müqəddəsdir. Dinclik, salamatlıq lütf edən, əmin amanlıq bəxş edəndir. Göz qulaq olub qoruyandır. Yenilməz qüvvət sahibi məcbur edən məqamı böyükdür. Allah müşriklərin ona qoşduqları şəriklərdən ucadır. O yaradan, o elə Allahdır ki, ondan başqa heç bir tanrı yoxdur. Gizlini də, aşkarı da biləndir. O mərhəmətlidir, rəhimlidir. O elə Allahdır ki, ondan başqa heç bir tanrı yoxdur. Mülkün sahibidir, müqəddəsdir. Dinçlik, salamatlıq lütf edən, əmin amanlıq bəxş edəndir. Göz qulaq olub qoruyandır. Yenilməz qüvvət sahibi, məcbur edən məqamı böyükdür. Allah müşriklərin ona qoşduqları şəriklərdən ucadır. O yaradan, yoxdan var edən, sürət verən Allahdır.